Oktyabrın 23-də Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağı keçirilib. Tədbirdə AMEA-nın həqiqi və müxbir üzvləri, akademiyanın institut və təşkilatlarının direktorları iştirak ediblər. Akademik Akif Əlizadə iclasın gündəliyində AMEA-nın prezidenti seçkisinin olduğunu bildirib. Akademik Akif Əlizadə AMEA-nın prezidenti vəzifəsinə akademik Ramiz Mehdiyevin namizədliyini təklif edib. Təklif qəbul olunub və səs verməyə qoyularaq Ramiz Mehdiyev AMEA-nın prezidenti seçilib.